Dünya şöhrətli alim Lütfizadənin 100 illik yubileyinə həsr olunmuş Ağıllı Məktəb yarışmasının qalibləri müəyyənləşib. Bununla bağlı Səbail rayon icra hakimiyyətində mükafatlandırma mərasimi baş tutub. Tikdim ki izim qala adlı Ağıllı Məktəb yarışması Səbail rayon icra hakimiyyətinin və Təhsil Nazirliyinin Təhsil İnstitutunun STEM Azərbaycan layihəsinin birgə təşkilatçılığı ilə həyata keçirilib. Bildiyimiz kimi Qarabağ ərazisində işğaldan azad olunandan sonra yenidən qurma işləri aparılması və orada ağıllı şəhər, ağıllı kənd konsepsiyaları bizim cəmiyyət olaraq çox böyük marağımızdadır, diqqətimizdədir. Və biz də şagirdlərimizin gözü ilə ağıllı məktəbi görmək istədik. Maraqlı prototiplərin, maraqlı təqdimatların şahidi olduq. STEM Azərbaycan layihəsinin tətbiq olunmasında əsas məqsəd şagirdlərdə yaradıcı düşüncə, innovativ texnologiyalarla işləmək bacarığını formalaşdırmaqdır. Hal-hazırda ölkə üzrə artıq 147 ümumi təhsil məktəbində STEM Azərbaycan layihəsi tətbiq olunur. Artıq bu müddət ərzində, tətbiq olunan müddət ərzində biz artıq müsbət nəticələr əldə edirik. Layihəmiz günəş enerjisindən alınan alternativ enerjidən ibarət idi. Prezidentimizin 26 fevral tarixində verdiyi qərar əsasında, sərəncam əsasında öz layihəmizdə də onu bildirməyə çalışdıq. Yarışmanın qaliblərinə sertifikatlar və hədiyələr təqdim olunub. Qeyd edək ki, Təhsil Nazirliyinin Təhsil İnstitutunun STEM Azərbaycan layihəsi 2019-2020-ci tədris ilindən start götürüb.